Gilasın xarici bazara çıxarılması təşkil olunarsa, bu bağbanların işinə yaraya bilər. Amma bu il gilas bağlarında məhsuldarlıq elə də yüksək səviyyədə deyil. Bunun da öz səbəbləri var. Bəs belə olan halda bağbanlar çəkdikləri zəhmətin qarşısında nə qazanırlar? Ətraflı sıradakı süjetimizdə. İmişlinin gilas bağlarından məhsul yığımına başlanılıb. Hazırda gilasın Kırım növünün yığımı aparılır. Böyükdən kiçiyə hər kəs bağlarda çalışır. Gilas yığırıq. Babama kömək eləyirəm. Amma məhsuldarlıq ötən illə müqayisədə 2 dəfə aşağıdır. Buna səbəb isə bu il ağacların külək və yağışın təsirinə daha çox məruz qalmasıdır. Bu il zəifdir, ona görə bu güldən düşən vaxtı meyvə, möhkəm yağıntı oldu, bu fırtına şəklində külək gəldi, o təsir elədi. Əsasən mayonun çiçək vaxtı mayalanmasına təsir eləyir. Məsələn, keçən ildən bir ağacdan götürdüyü 50-60 kilo, indi 30 kilo, 40 kilo bir ağacdan məhsulumuz var. Bağban deyir ki, gilası yığdıqdan sonra saxlamaq olmaz, dərhal satışa göndərilməlidir. Bu işdə xarici bazara da ehtiyac var. Bəs görəsən, gilasın mövcud satış qiyməti təsərrüfatçıları qane edir? Qiymət o qədər də qane edici deyir. Hal-hazırda bu cür məhsul 1 manat, 1 manat 20 qəpikdir. Qiymət haradasa 2 manat, manat yarım olsa qane eləyər. Bizim xarici bazara çıxışımız yoxdur. Müəyyən təşkilatlar biz ona köməkliyə eləsə, həmin ölkəmiz üçün valyuta gəliri deməkdir, hələ də bizə də dolanışımıza köməkliyə eləyər. Kırım növünün yığımı başa çatdıqdan sonra ağ gilasın toplanılmasına başlanılacaq. Elnarə İbrahimova, Mirələk Bərhüseynov, İmişli.